Salam əziz abunəçilərim. Bugün sizin üçün mini kərpiç çörəkləri hazırlayacağım. Bu kərpiç çörəkləri əvvəl hazırladığım çörəklərdən tərkibinə görə fərqli olacaq. Mən bunların içinə biraz keşniş toxumu da əlavə edəcəm. Bu çörəklər həm görünüşünə görə çox gözəl olur, həm də dadı çox gözəl olur. Beləliklə başlayaq. Deməli, bizə lazım olan ərzaqlar. Keşniş toxumu lazım olacaq. Duz, su, maya, biraz şəkər dozu, yağ, bir ədəd yumurta üzünə çəkməyə və əsas un. Əvvəlcə mayamızı qataq. Deməli, bir çay qaşığı mayadan istifadə edəcəm. Bir çay qaşığı şəkər dozundan un qataq. Vacib deyil ki, mayanı gözləyəsiniz ki, qalxsın. Elə qaçışdırandan sonra ona əlavə edib xəmri yora bilərsiniz. Mayanı tam həll elədim. İndi bunu ona əlavə edək. Deməli, bura 1 çay qaşığı əlavə edərsiniz duz. Sonra 2 xörək qaşığı yağ. Bir də apardığı qədər su. Un məndə 600 qramdır. Gördüyünüz kimi xəmri yoğurdum, qutardım. Artıq kifayətdir. Çox gözəl, yumuşaq bir xəmir alındı. İndi qoyaq bunu bir isti yerdə. Ardasa bir saada yaxın. Ola bilər, bəlkə də tez mayalandı. Bir saada yaxın qalsın, mayalansın. Sonra çəkilişimizə davam edəcəyik. Əziz abunəçilərimiz, gördüyümüz kimi xəmir çox gözəl gəlir. İndi bunu balaca-balaca kündələrə bölək. Bir balaca əlimizi yağlayaq. Azca xəmir əlimə yapışmasın deyə. Əziz abunəçilərim, gördüyünüz kimi kündələrin hamısını eyni qaydada böldüm. 70 qramdır hər kündə, 14 dənə çıxdı. İndi başlayaq çörəklərimizi hazırlayaq. Mən niyə görə keşniş toxumun qabaqcadan xəmirə əlavə etmədim? Çünki istədim ki, hamısına eyni qaydada düşsün. Belə olanda birinə az, birinə çox düşəcək. Həm də ki, öz zövqünüzə görə. Ola bilər, çox adam heç istəməyəcək, keşniş toxumu qatsın və yaxud da az qatacaq. Ona görə mən belə ayrı-ayrılıqda səpəcəm hamısına. Çörəklərin hamısını hazırladım. İndi bunların üzərinə yumurta çəkək. Mən yumurtanın həm ağın, həm sarısını çaldım ki, kərpiç çörəyinin üzəri çox qırmızı olmur. Ona görə ikisini də çaldım ki, biraz rəngi açıq olsun. Artıq hamısının üzərini yumurtaladım. Mənim formam 12 dənə olduğuna görə, ancaq kündəmiz 14 dənə idi. Mən elə bil ki, ikisini də
başka bir formaya bu halda koydum. Deməli, indi isə bunların üzərini küncütlə bəzəyək. İstəsəz keşiş toxumu da səpə bilərsiniz. Bir iki dənə, o da çox qəşəng görsənəcək. Gözləyək, bir yarım saat yenə dinlənsin, biraz qəşək mayalansın formanın içində. Ondan sonra 180 dərəcədə haradasa bir 20-25 dəqiqəyə pişəcəklər. Gördüyünüz kimi çörəklər çox gözəl mayalandılar. İndi qoyaq sobaya, hazır olsunlar. Düz 25 dəqiqəyə hazır oldular. Əziz abunəçilərimiz, baxın görün. Çox gözəl çıxıblar, güp yumuşaqdır. Gəlin kəsək içinə də baxaq. Baxın, nə gözəl çıxıblar. Çox gözəldirlər. Siz də hazırlayın, yiyin, nuşanlıqla. Əgər xoşunuza gəlsə, like qoymağı, abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.